Sevilməsi çətin olan bürcləri təqdim edirik. Əqrəb. Əqrəblər bürc dairəsindəki ən çətin partnyorlar hesab olunur və bu iddia əsaslıdır. Onlarla ünsiyyət qurmaq çətin ola bilər və onları sevmək daha da çətindir. Çünki onlar təkcə başqalarına deyil, həm də özlərinə çox ağrılı bir sancma verə bilərlər ki, bu da münasibətləri ciddi şəkildə çətinləşdirir. Qız bürcü. Qızlar partnyorlarına qarşı mükəmməllik tələbləri ilə hər kəsi dəli edəcəklər. Onlar özlərinə qarşı da eyni dərəcədə tələbkardılar. Amma çox vaxt unudurlar ki, yanlarındakı insan həmişə hazırki görünüşlərindən məmnun olaraq Apollo Belvedere olmağa hazır deyil. Qoç. Qoçlar üçün yaxınları ilə münasibətlər sözün əsl mənasında alovlanır. Onlar istənilən hadisəni faciəyə və ya əksinə, atəşfəşanlıqla dolu bir şənliyə çevirməyə hazırdılar. Astro Bürc TV, Lent.az istinadən paylaşdı.